Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bu Miran Media nefrində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əhmzadə və bugünkü xüsusi buraxılışımızın mövzusu özəlləşdirmə çəkləridir. Özəlləşdirmə çəkləri qrupundan bizim ünvanımıza daxil olan açıq məktubu mən bu gün səsləndirəcəm və bütün həmkarlarımla eyni zamanda Əziz e, hallardan xahiş edirəm ki, bu açıq məktuba reaksiya versinlər və jurnalistlərdən, media nümayəndələrindən xahiş edirəm ki, bu açıq məktubu imkan daxilində yaysınlar. E, özəlləşdirmə çəkləri qrupunda olan 24 min ailə və 100 minlərlə özəlləşdirmə çəklərini saxlayan ailələr adından xahiş edirik, bizim açıq məktubu efirdən səsləndirəsiniz. Açıq məktub. 11 ildir özəlləşdirmə qeyr-qanuna aparılır və qanunla bütün özəlləşdirmə dövrü üçün ödənmə vasitəsi kimi nəzərdə tutulmuş çeklər konstitusiya və qanunlara zidd olaraq dövrliyədən çıxarılmışdır. Bu bizim tariximizin ən böyük dövləti cinayətidir. Sizlərdən xahiş edirik ki, bu müraciəti xalqa hörmət edən hər bir jurnalist və siyasətçi vaxt tapıb hər fürsət düşəndə efirdən səsləndirsin. Bütün riayallara, hakimiyyətə və prezidentə müraciət. Əmlak komitəsindən müraciət edən vətəndaşlara və hətta onların xahişi ilə prezident İlham Əliyevə müraciət edən leqal az hüquq şirkətinə əmlak komitəsi cavab olaraq 2010-cu ildən sonra heç bir hüquqi əsas olmadan vətəndaşların əllərində qalan özəlləşdirmə çeklərinin dövriyyədən çıxaldığını və çeklərin dəyərini itilmiş adi kağız parçası olduğunu yazaraq bütün xalqı aldadır. Bütün hakimiyyət rəsmiləri susur. Məlum olduğu kimi hər bir ölkənin idarəetməsi o cümlədən sosial və iqtisadi siyasəti qəbul etdiyi qanunlarla tənzimlənir. Nazirlər kabinetinin 2020-ci ilin yekunları barədə verdiyi məlumatda bildirilir ki, özəlləşdirmə barədə yeni qanun layihəsi hazırlanır, lakin bu gün qüvvədə olan qanunvericiliklə özəlləşdirmədə çəklərin əsas ödəniş vasitəsi olmasına baxmayaraq hüquq ekspertləri və müvafiq şəxslər Qanunvericiliyin pozulması, düzgün icra edilmədiyi barədə ölkə başçısı prezident İlham Əliyevə tam məlumat çatdırmırlar. Ən böyük çətinlik isə bu sahədə olan hüquq və qanun pozuntularının səhfləri xalqdan gizlədərək, bu barədə hüquqşunaçıların açıq danışmaması və medianın susmasıdır. Dövlət və mərhum prezident Heydər Əliyevin tarixi sosial ədalət siyasətinə əsaslanaraq kapitalizmə keçid üçün Azərbaycan dövlətinin ən kök sıfət vaxtında başqa ölkələrdə özəlləşdirmə zamanı olan ədalətsizliyi səhfləri analiz edib və özəlləşdiriləcək bütün dövlət əmlaklarının 65%-nı qanunla inflyasiyanın qorunan dövlət əmlak ekvivalenti payı mülkiyyət kimi ölkə vətəndaşlarına dövlət qiymətli kağızı olan özəlləşdirmə çəkləri ilə verib. 2010-cu ilin rəsmi məlumatlarına görə paylanan 8 milyon əmlak paylarından istifadə edilməyən 1 milyon 600 min özəlləşdirmə payının 600 mindən azı sahibkarların adında depoda saxlanılır. Qalan 1 milyon pay isə vətəndaşların əllərindədir. Bu gün də qüvvədə olan Heydər Əliyev tərəfindən təsdiqlənmiş özəlləşdirmə qanununun 10-cu maddəsi ilə bu gün də qüvvədə olan qanunun icrası özəlləşdirmənin həyata keçirilməsi və bu prosesdə özəlləşdiriləcək dövlət mülkiyyətinin bir hissəsinin əhaliyə əvəzsiz verilməsini təmin etmək məqsədi ilə 1996-cı ildə 450 nömrəli fərmanla təsdiqlənmiş özəlləşdirmə çəklərinin tədavimini tənzimləyən Əsas sənəd olan özəlləşdirmə çekləri haqqında əsas namənin ümumi müddialarının 5-ci bəndi ilə bütün dövlət müəssəslərinin özəlləşdirilməsi dövründə özəlləşdirmə çeklərindən ödəmə vasitəsi kimi istifadə edilməsindən imtina etmək qadağan olunub. Göründüyü kimi Azərbaycan Respublikasının prezidentinin 10 avqust 2000-ci il tarixli 383 saylı fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında dövlət əmlakının özəlləşdirilməsinin 2-ci dövlət proqramının 1.5-ci bəndinin bu günə qədər saxlanılması, özəlləşdirmə çeklərinin istifadəsinin zaman kəskinində tədavilinin uzadılması adı ilə prezidenti aldadaraq qəbul olunmuş fərmanlarla məhdudlaşdırılması konstitusiya normativ hüquqi aktlar haqqında konstitusiya qanununa, qiymətli kağızlar haqqında qanuna, özəlləşdirmə qanununa, mülki məcəllə və beynəlxalq insan hüquqlarına ziddir. Dövlət əmlakının özəlləşdirilməsi ilə bağlı Azərbaycan Respublikası Prezidentinin bəzi fərmanlarına əlavələr və dəyişikliklər edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 22 iyun 2010-cu il tarixli 283 saylı fərmanının 1.4-cü, 7.2-ci bənddən Dövlət özəlləşdirmə çəkləri dövrliyədən çıxaldığı halda 2-ci Dövlət proqramının 5.8-ci bəndinin C yarım bəndində nəzərdə tutulan səhmlər ixtisaslaşdırılmış pul hərracında satılır sözləri çıxarılmaqla bəndi ilə dövləti cinayət edilərək konstitusiyanı, konstitusiya qanunlarını, özəlləşdirmə haqqında qanunları, mülki məcəlləni və beynəlxalq vətəndaş insan hüquqlarını tam pozmuşdur. Neftin qiymətinin ən yüksək olan dövründə və neft fondundan milyardlarla dollar olan bir vaxtda özəlləşdirmə çəkilərlərinə kompensasiya ödənilmədən özəlləşdirmənin aparılması və əmlakların pul hərəcalarında satılması cinayətdir. Əmək kollektivlərində işləyən və aylıq maaşı ailə təminatına zorla çatən insanların hətta 30 faizlik güzəştlə pullu hərəcalarda iştirak edə bilməyəcəyini bu hakimiyyət bilməlidir. Gördüyünüz kimi hüquq ədalətə əsaslanmalıdır. Özəlləşdirmə paylarının özəlləşdirmə qanununda yazıldığı kimi banklarda girov qoymaq hüququnun pozulması və qanunla bütün çeklərə eyni dəyərdə əmlak payı nəzərdə tutulmasına baxmayaraq fərmanlarla dövlət qiymətli kağızlarının qiymətinin tənzimlənməsi, hüquq və iqtisad ekspertlərinin səhfləri əmlak komitəsinin manipulyasiyasına səbəb olur. Bu günə qədər özəlləşdirmə sahəsində olan sərhədləri və qanunsuzluqları aradan qaldırmaqın bir yolu var. Bu əllərdə qalmış 1 milyon 600 min özəlləşdirmə payının inflyasiyadan qorunan əmlak ekvivalenti dəyər qiyməti məlum olan dövlət əmlak istiqrazları ilə əvəz edilməsidir. Eyni zamanda banklarda girov qoymaq hüquqi bərpa olunmalıdır. Özəlləşdirmə qanunu və özəlləşdirmə çeklərinin üzərində də yazıldığı kimi bütün çeklərə eyni dəyərdə inflyasiyadan qorunan əmlak payı düşür və fərmanlarla manipulyasiya edərək qanunları pozmaq qadağandır. Əmlak komitəsinin bu gündə qüvvədə olan 1997-ci ildəki 222 nömrəli əmrindən belə məlum olur ki, Bir əmlak payına düşən mülkiyyətin dəyəri ən azı 2000 dollar civarında hesablanıb. İnflyasiyanı nəzərə alsaq, dəyər dəfələrlə artmış olur. Təxminən 20000 dollar və nəzərə alsaq ki, qanunla bütün özəlləşdiriləcək orta və böyük müəssəələrin dəyərinin ən azı 65 faizi özəlləşdirmə çekləri ilə olmalıdır və qanunda və çeklərin üzərində yazıldığı kimi hər bir çekin dəyəri çeklə özəlləşdiriləcək 65 faiz inflyasiyadan qorunan dövlət əmlakından düşən mülkiyyətin 32 milyonda 1 hissəsidir. Əziz tamaşaçılar, bu özəlləşdirmə çekləri qrupundan bizim ünvanımıza göndərilən açıq məktubun mətni idi onu da bildirim ki mətnlə bağlı Puma Rad Media heç bir məhsuliyyət daşımır və aidiyyətli qurumlardan bu məktubla bu açıq məktubla bağlı fikirlərini öyrənmək xoş olardı, onların mövqeyini öyrənmək xoş olardı. Ona görə də Puma Rad Media olaraq biz aidiyyətli qurumların və eyni zamanda adı çəkilən qurumların mövqeyini işıqlandırmağa hazır olduğumuzu bildiririk. Sağ olun.